Salam hər vaxtınız, sevgili hörmətli tamaşaçılar. Artıq geyimindən də bəlli olduğu kimi bugünkü mövzumuz qarasular və dilənçilər haqqındadır. Dilənçilik artıq bir peşəyə çevrilib. O peşənin isə özünün təməl qaydaları var. Salam əleyküm qardaş, qardaş Allah köməyin olsun. Balam 3 gündə ayırdı, mən bir 20 gəldi köməyin olsun. Nə olar, çörək yemir, neysə gündə alsın. Allah razı olsun qardaş, Allah köməyin olsun. Çox sağ olun, çox sağ olun. İşə yaradı, istədiyimi əldə etdim. Təbii ki, qarasılar da bax, bu cür üsullardan istifadə edirlər. Mənim kimi, bax, yazıq obrazı alırlar. Bax, bu cür geyinmiş cırıq paltarlardan istifadə edirlər. Xüsusilə bax, belə az yaşlı körpələrdən istifadə edirlər ki, onların bu cür acınacaqlı durumu ilə insanların mərhəmətli hissindən istifadə edərək istədiklərini əldə edə bilirlər. Dilənən qaraçılarla bağlı xüsusi bir məsələyə diqqət çəkmək istəyirəm. O məsələyə ki, məhz qaraçılar geyindikləri bax, paltarları bu cür cırılmış hala salırlar ki, insanların mərhəmətli hissini oyandırsınlar. Amma yaxından diqqət etsəniz, görərsiniz ki, həmin paltarlar cırılmış vəziyyətdə deyil. Sadəcə, xüsusi vasitələrlə kəsilib, o cür hazırlanıb. Dilənçilərlə polis orqanları da ciddi mübarizə aparır. Amma dilənçilər bundan da çıxış yolunu tapırlar. Onlar dilənmək üçün, bax, bu cür uşaqlardan istifadə edirlər. Gittim dilənməyə, get pul yığ, gəl. Çünki Azərbaycan Respublikasının qanununa görə azyaşlılara cinayət işi düşmür və beləliklə azyaşlıları diləndirərək məsuliyyətdən yayınırlar. Bütün bu problemlərin yaşanmasına səbəbkar isə biz insanlarıq. Aldadılan insanlar. Çünki biz həmin dilənçiləri dilənçi kimi pul verərək formalaşdırırıq. Halbuki ölkəmizdə imkansızlar, kimsəsizlər və az təminatlı ailələrin tələbatının ödənilməsi üçün xüsusi layihələr həyata keçirilir, proqramlar işləyir. Amma dilənçilər nədənsə həmin proqramlardan yararlanmaq istəmirlər. Onlar öz peşələrinə davam edirlər. Bizlər isə həmin dilənçilərə kiçicik və yaxud böyük məbləğdə yardımlar etməklə əslində cəmiyyətimizə və ölkəmizə böyük zərər vermiş oluruq. Misal Qaraca, Həmid Əhmədli, Lider TV.